Salam uşaqlar, bu gün 8-ci sinif üçün rus dilidir və bizim 3-cü dərsimizdir. Это удивительная буква F. Mətnə oxuyaq, uşaqlar, yeni sözlərimiz də var burada. Onları da mən oxuyum və tərcümə edim. Сравнительно недавно, yəni yaxınlar da deməkdir. Погадаться, anlamaq, başa düşmək, sezmək deməkdir. Происхождение, mənşə, törəmə ə əsl belə deyək. Podskazat gizlicə söyləmək, pıçıldamaq məsələn. Hişni, irtici, vəşi deməkdir. İndi gəlin başlayaq. Etə udivitelnaia bukva F. Bu khiratamis F hərfi. Rus dilində çoxlu xarici götürülmüş digər dillərdən sözlər var. Deyir ki, rus dilində başqa dillərdən götürülmüş çoxlu ya sözlər var. Они появились в языке в разное время. Он лат м müxtəlif dövrlərdə ə, meydana çıxıblar. Одни очень давно, другие сравнительно недавно. Bəziləri çox uzun müddət əvvəl, digərləri nisbətən yaxınlarda. Не всегда можно догадаться о том, что слово не русское. Э, bir sözün rusca olmadığını təxmin etmək həmişə mümkün deyil. Узнать это нам помогает этипологический словарь. İsim aləj lüğət e, bizə deməli bunu tapmaqda kömək edir. On dayot svedeni o proiskhodeniye slova. Sözün mənşəyi haqqında məlumat verir. No inaqda i beslovarya mozhno dogadatsya, chto slovo vošlo v russkiy yazyk iz drugogo yazyka. Anchaq byezn lugat olmadan belə bir sözün rus dilində əldə, e, deməli, rus dilində başqa dildən Ə, rus dilinə başqa dildən ə, daxil olduğunu təxminən edə bilərik. Eta mogut podskazat nam nekotriye bukvy. Buna bizə bəzi hərflər buna bizə belə deyək də bizə deyə bilər. Hərflər. Vot, məsələn, bukva A i E. Məsələn, A və E hərfləri var. Yesli slava nachinayetsya s etikh buk, to oni ne yavlyayutsya russkimi po proiskhojdeniyu. Demali bu hərflərlə başlayırsa deməli söz. Deməli o mənşətcə rus deyil də. Тоже можно и сказать о букве F. Э, deməli eyni sözləri F hərfi haqqında da deyə bilərik. Любое слово с этой буквой в начале, в конце или в середине является не русским. Əvvəlində, sonunda və ya ortasında bu hərf olan hansısa bir söz rusca deyil, yəni Например, слово фонарь вошло в русский язык из греческого слова фонарь свет. Məsələn, fənar sözü deyir ki, rus dilində e, deməli e, Yunan dilindən gəlibdi və işıq deməkdir. Belə deyir. Зумра жираф - это слово арабского происхождения, жираф зурафа, араб телиндən gəlibdir. Фигура - это латинское слово фигура, да? Латин, deməli, sözündən gəli. Фигура - изображение, вид, медиен, şekil, görünüş deməkdir. Кофе слово арабское. Когда-то это было названием области Кафа в Эфиопии, родине кофейного дерева. Месаля кофе, да, qəhvə deməkdir. Эфиопиyada Кафа bölgəsinin adı idi. Qəhvə ağacının vətəni. а вот слово филин название ночной хищной птицы является русским по происхождению жх я не слово имело форму первоначально слово имело форму квилин или «хвилин», но со временем первые два звука стали произноситься как звук f deyir ki, əvvəlcə də sözün kvilin ya da khvilin idi. Sonra zaman keçdikcə iki səs ev səsi kimi tələffüz olmağa başladı. Bax belə uşaqlar, deməli indi burada 3 dənə sualımız var bizdə birinci tapşırığımızda. Gəlin bax, какой словарь помогает узнать происхождение слов? Yəni hansı yer lüğət bizə sözün mənşəyini bilməyə, yəni kömək edir? Əlbəttə ki, etimologicheskiy slovar di ya burada yazılmışdı. Yəni baxaq. Uznayt, eto nam pomogayet etimologicheskiy slovar. İkinci, kakie bukvy podskazyvayut, chto va, chto sl slovo vošlo v russkiy yazyk iz drugogo yazyka? Hansı hərflər deyir köməy edir ki bizə. Ə, hansı hərflər deyir ki, yəni ə, varsa biz bilə bilərik ki, o hərflər məsələn ə, rus dilindən gəlməyib də o sözlər. Məsələn, a, e, f. Какой слово с буквой F является русским по происхождению, что она означает? Deməli, hansı sözdir? F hərflə başlayır, amma rus mənşəli sözdür. Biz də deyirik ki, avoda təslova "филин" nazvaniya nochnoy khishchnoy ptitsy yavlyayetsya russkim po proiskhozhdeniyu. Pervonachalnoye slovo imelo formu "квилен" ili "хилен", no so vremenem pervye dva zvuka stali proiznosit'sya kak zvuk "F". Po takoy shkile, deməli biz ona cavab verə bilərik. Keçəy növbəti bizim tapşırığımıza, ikinci Так, заполните пустые клетки так, чтобы получилось слово с данными скобками значением. Вот да, я Народный певец поэт Ашак. Темели Шаир Ашахта. Артист, актер для язырах. запах Темели коху. аромат, южный фрукт, я не люблю авокадо, вид спорта, idman növü, əlbəttə ki, atletika, nauka o selskom khozyaystve, deməli kənd təsərrüfatı elmi, ə, təsərrüfat haqqında elm necə adlanır? aqronomiya, və nauka o zvyozdakh, deməli ulduzlar haqqında elm, əlbəttə ki, astronomiya deyə bu şəkildə deməli ə, yazırsınız və burada belə bir, ə, deməli Со словом долго, обычно, часто, редко, иногда, каждый день, всегда, никогда, два года, три месяца. И другими употребляются глаголы несовершенного вида. Со словами в конце концов, наконец, вдруг, сразу, неожиданно, за неделю, за пять лет. И другими употребляются глаголы совершенного вида. Ушахлар, надыр. Тирчи, узун, адетен тестис, надыр. Dərhal hallarda bəzən hər gün, həmişə, heç vaxt, 2 il, 3 ay və başqa sözləri ilə bitməmiş formada olan feillər işlənir bu sözlərlə. Nəhayət, birdən, sonra, dərhal, gözlənilmədən, bir həftədən sonra, 5 ildən sonra və başqa sözlərlə bitmiş formada olan feillərdən. Deməli, niesovershenny bitməmiş feilin formasıdır, sovershenny bitmiş Bax, bunu da yadınızda saxlamaq alısınız. Aha. Yaxşı, keçək 4-cü tapşırığa. Burda dialoqdur, onu şifahi şəkildə deməli müəllimlə işləyirsiniz. Deməli, burada bitmiş və bitməmiş formada verilən feillər var və onu düzgün şəkildə, yəni bu qaydaya uyğun yazırıq. Samir dolga vypolnyal domashne zadaniye. Samir üzün müddət ev tapşırığını edirdi. Stroiteli postroili zdaniye za 2 goda inşaçlar kilə binanı tikdilər. Мы наконец подошли к консерватории. Без нагаятки консерватория yaxınlaşdıq. Школьные баскетбольные команды сыграли в финале вничью. Deyir ki, məktəb basketbol komandaları bərabər finalda bərabər oldu. Дедушка каждый день встречал внука после школы. Baba deyir ki, nəvəni hər gün, deməli, məktəbdən qarşılayırdı. Fidan ı iz, izučala russkiy yazyk 3 goda. Deyir ki, Fidan 3 il rus dilini öyrənirdi. Sinstra chasto vspominala o svoyey poezdke v Turtsiyu. Bacı, tez-tez Türkiyə səfərini yadına salırdı. Belə. İndi 5-ci tapşırıqda upotrebite dannyye sushchestvitel'nyye s podkhodyashchim po smyslu prilagatel'nymi. Deməli, burada sifətlər yazılıbdı ham görün, belə görünsün. Və burda da isimlər verilib də. Düzgün şəkildə deməli hansı uyğundu onları yazmalıyıq. Gəlin yazaq. Mhm. Deməli, Gorad Goradskoy prospekt книжная полка, свежая газета, интересный рассказ, широкий шкаф, точный адрес, мужской костюм, городской житель, зимний день, близкий друг, старинный телевизор. Махпушакель yaza bilərik. Hamsını uyğunlaşdırmaq lazımdır. Məsələn, burada prospekt yazılıb, burada nəsə Goradskoyda şəhər prospekti, knizhnaya polka, məsələn, kitab rəfi idi. Svezhaya gazeta, təzə qazetdi. Interesnyy rasskaz, maraqlı hekayədir. Shirokiy shkaf, geniş bir şkaf idi. Məsələn, tochniy adres, dəqiq ünvan, morskoy kostyum, deməli, kişi костюму. Городской житель, शहर сакини, зимний день, қış günü. Близкий друг, yakın dost. Старый телевизор, көйне телевизор. Bax bu şəkildə deməli siz yaza bilərsiniz. Yaxşı, keçək növbəti bizim tapşırığıımıza. Mhm. Tak, 6-o. 6-cı tapşırıqda: Подберите к данным существительным прилагательные. Запишите полученные словосочетания. Deməli, biz özümüzdən burada isimlər verilib, biz də ona uyğun, deməli, özümüzdən sifət yazmalıyıq, sifətləri. Yəni söz birləşmələri alınmalıdır. Gəlin onları da yazaq vaxt keçmədən. Olar bu şəkildə yazıram, çünki çox böyür videomuz və yükləyə bilmirəm. Nağərədə bu şəkildə yazıram. Так. Красивый парк. Теплый вечер, трудный экзамен, черный плащ, широкая улица, высокий фонарь, большой сундук, сильная армия, большое озеро, короткий путь, интересная статья, интересный рассказ, красивые часы. Так. Это вам. Маленький дом, третий этаж, вкусный арбуз, зеленая кофта, простой карандаш, детская сумка, рабочая папка. Ha, bu şəkildə deməli söz birləşmələri oldu. Məsələn, красивый парк park, gözəl parkdır. Тёплый вечер, yəni ə, isti bir axşam. Трудный экзамен, çox çətin ə, imtahan. Чёрный плащ, plaş, qara plaştdır. Широкая улица, geniş bir ə, küçə. Высокий фонарь, hündür bir fonaldır. Большой сундук, böyük bir sandıqdır. Сильная армия, güclü bir ordu. Большое озеро, böyük bir Deməli, oze. Gül. Aha, короткий путь. Deməli, короткий deyəndə biz deyirik ki, qısa bir yol da belə. Интересная статья, maraqlı bir deməli məqalə. Интересный рассказ, maraqlı hekayə. Красивый чудеси, gözəl bir sahad. Маленький дом, balaca ev третий этаж 3-cü mərtəbə. вкусный арбуз-dadlı qarpız. зелёная кофта, yaşıl kofta. простой yaşı корандаж, sadə karandaj. детская сумка, uşaq çanta. рабочая папка, deməli iş papqası da belə deyək. Bax belə. Yaza bilərsiniz. Yaxşı uşaqlar, davam edək. 7. спешите употребив слова сколько в нужном подержать. Deməli düzgün şəkildə biz ə bu mötərizədə olan sözləri yazmalıyıq uşaqlar. Gəlin indi yazaq onları da. Deməli <coughs> necə olur düzgün şəkildə? Gəlim oxuyaq mən tərcümə edim. Мы изучаем русский язык в лингафонном кабинете. Biz ə, deməli dili lingafon otağında öyrənirik. Недавно мой отец был в командировке в Щаки, в командировке он был, uşaqlar. Bu yaxanlarda ataım Şəkiyə işgüzər səfərdə idi. Группа туристов собралась у музея искусств. Deməli, bir qrup turistlər İncə Sənət Muzeyinin yanında toplaşmışdılar. Namnada zdat samostoyatel'nuyu rabotu cherez nedelyu, cherez nedelyu uşaqlar buda. Sinif işimizi biz bir həftədən sonra təqdim etməliyik, deyə. Sonra Oktay vstrechilsya s otcom okolo knizhnogo magazina. Deməli, ki, Oktay kitab mağazasının yanında, deməli, Oktayla gör, atasıyla görüşdü. Mhm. Oktay atasıyla görüşdü. Na polke стояла старинная ваза. Rəfdə qədimi bir, ə, deməli gündən var idi deyəm. Bax bu şəkildə yaz, ə, deməli ə, yazmalısınız. Keçə növbəti bizim tapşırığımızdır uşaqlar. 8. Məstə toçiku potrebit' ukazatel'noye mestoyameniye i etot nuzhnoy forme. Uşaqlar, etad Oqzativlə müstəyənə deyəndə bu işarə ə, belə deyək də ə, işarə əvəzliyi idi. Və ə, gəlin onu da yazaq uşaqlar. Bir də onu deyim ki, işarə əvəzlikləri uşaqlar də etə bu deyilikdə bu deməkdir. Edə. Bunlar da sifət kimi hallanır. Bax indi ə, mən qayda görsədim sizə. Məsələn, eta, etat, eta, eti, to, tot da görürsünüzmü? Tə, qayta, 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 kimi, takov, takova, takovo, taku. Bunlar da sifət kimi xəllənir, belə deyirəm. Və məsələn, kişi cinsində necə xəllənir? Podestdə qo, orta cinsdə, jenski rodda və mnozhestvennoye chislo da, yəni cəmdə ме самустко этот бу этого бунун этому буна этого этот буну этим бунунла об этом бухакта. Deməli, sredni rodda necə olur? Bunların hamısı və tam görsədim sizə indi. Tak bunu yaza bilərsiniz öz ə, qayda dəftərlərinizə. Məsələn, kişi cinsində necə olur? Məsələn, kişi insan deyə söz götürdüm. Человек, этот человек, этого человека, родительный падеж, дательный и этому человеку. Меслен винительный этого человека, творительный этим человеком. Дья олур. Ага. Об этом человеке предложной поддержки. Средний род то оланда. Меслен янанда Окно один сайт. это окно именительной поддержки, родительный поддержки этого окна, этому окну, это окно этим окном об этом окне. Меслен женский род айт олса книга, да, сөзе. Эта книга, этой книги, этой книги, эту книгу, этой книгой об этой книге. Множество джемда эти люди, гюрсанг, знай, был ишар, дэмэлэ, авэцэлэлэ, нэдя, дэйшир. Этих людей, этим людям, этих людей, этими людьми, об этих людях, вот да, об этих mm -hmm. Об этих людях ты, бах, пугай, да, я забилярся, Иногда чай димели так. всякие индиатапширы Дай мне, пожалуйста, книгу я злобтушахлар. дай мне, пожалуйста, эту книгу. Сора, эта библиотека очень большая. Мы тренировались на этом стадионе. Я очень часто работаю с этим словарем. Я учусь в этой школе с пятого класса. Это окно выходит в сад. То же самое знал туда. Эти туристы приехали на, а, в наш город сегодня. Ах, вообще, да, ты мэри. Я забила все мысли, кисни за тапширова. То кузда употребите существительные во множественном числе, составьте с ними предложение. Вот сөздер все оны дарвели, он и дырки, вот это халдада. Дырки джамдаязан. Стегельда, он Gəlin indi yazaq. Uşaqlar, baxın, baxın, <coughs> götürəm mən. Rebyonok, cəm də necə olur? Kökündən dəyişir. Rebyonok uşaqdır, uşaqlar demək istəyiriksə, əlbəttə ki, olur dedici. Bunu yalnızda saxlayın uşaqlar. Çünki testlərdə həmişə düşür. Rebyonok və chelovek. Chelovek insandır, insanlar demək istəyiriksə, biz ljudi deyirik. Brat qardaşdır, qardaşlar demək istəyirik, bratsiya. Дерево, деревья. Ağaç, ağaçlar. Stul, stulya. Drug, druzya. Bunu hamısının uşaqlar yadınızda saxlama alısınız. Çünki həmişə testlərdə düşür. Aha, indi deyir ki, bunlarla biz cümlə qurmalıyıq. Gəlin indi yazaq onları da. Дети играют в футбол. Uşaqlar futbol oynayır. Это мои братья. Bu mənim qardaşlarımdır. Эти люди пришли на концерт. Bu insanlar konsertə gəliblər. Это дерево посадил мой папа. Bu ağacları mənim atam əkib. Мы купили новые стулья. Biz yeni, o, deməli, stullar aldıq də. Это мои друзья. Bu mənim dostlarımdır. Bax bu şəkildə deməli siz də bunu münadı uşaqlar özünüz də yaza bilərsiniz. Yaxşı? А 10-cı, xatırlayın, yazın, 1 dəqiqə əvvəl verilən mövzuya sözlər. Burada mən nümunə göstərdim, məsələn, deyir ki, ovəş tərəvəzləri yazmalıyıq. Məsələn, mən yazmışam: marqoy, fridis, pomidor, kökdür, turpdur, pomidordur. Heyvanlıq, heyvanlardan А медведь, лев, кенгуру. Кенгуруду, а, шырди və aidət. Одежда. А, paltardan nə isə yazmalı. Кофта, платье, брюки, шорт vardı. Домду, кофтадым. Bax bu şəkildə deməli özünüz bir dəqiqə özünüz yazmalısınız. Mən nümunə göstərirəm, siz də deməli özünüz də yaza bilərsiniz. Və burda rebus var. Лыжи və бурак. Лыжи deyir isə biz ikisini burda 2 iki dənə əvvəlində. Deməli, vergül var, deməli x düşür burdan. Və raq var, k də f-yə deyir ki, deməli dəyişir. Deməli nə olur? J, raf zarafə, uşaqlar. Və 12-də выберите из словаря по три слова, начинающиеся с букв А, Ф и С. Составьте с ними предложения и запишите их. Deyir ki, lüğətdən 3-3, məsələ A hərfininə üç söz, F hərfinə üç söz hərfinə. E hərfinə də üç söz, deməli ə, yazmalısınız və onlarla də deyir cümlə qurmalısınız. Gəlin onları da mən nümunə görsədim. Məsələn, bax A hərfinə mən üç söz aqronom, advokat, adres. F fen, fizika, fialka. E hərfinə etaj, exa, ess deyəm. Е водится работает агрономом. Onun atası məsəl aqronomdur. Maya tetya advokat, mənim məsəl xalam advokatdır da, vəkildir. Eto moy adres. Bu mənim ə, ünvanımdır. Mama kupila mne fen. Anam mağa fen aldı. Shkole my prokhodim fiziku. Məktəbdə ə, fizika fənnin keçirilir. Ya ochen' lyublyu fialki. Mən bənövşəklər çox sevirəm. Murad zivet na pervym etazhe. Murad 1-ci, deməli, mərtəbədə yaşayır. Ya khoprogodilas' po pustoy komnate. Pos, deməli, otaqda. X sadə eşidildi. Leyla Nəbizal Essa politeratur. Leyla deməli inşay yazdı ədəbiyyat fənindən. Bax belə. Sağ olun, görüşərik.